Azərbaycan hökumətinin yandaş mediyası, növbətçi politoloqları indi də Soçi görüşünün bəhbəh kampaniyasını aparırlar. Güya Azərbaycan həmin bu Soçi bəyannaməsi ilə hansısa ciddi bir uğurlar əldə edib. Əslində isə demək olar ki, Soçidə heç bir nəticə əldə olunmayıb. Yığcam desək, daha ətraflı danışacağıq, yığcam desək, Soçidə Putin, Əliyev, Paşinyan bir araya gəlib 10 noyabr üç tərəfli bəyanatını və 11 yanvar 2021-ci ildə verdikləri üç tərəfli bəyanatları təsdiq ediblər. Mən bilmirəm, hər bəyanatı ildə neçə dəfə təsdiq eləmək lazımdır və bundan ötürü toplaşmaq lazımdır mı? Çox açıq şəkildə görünür ki, əslində bu Soçidə belə tələm-tələsik görüş Rusiyanın maraqlarına xidmət edirdi ki, Brüsseldə nəzərdə tutulmuş Əliyev-Paşinyan görüşünü qabaqlasınlar. Rusiyanın sanki ehtiyacı var, nümayiş etdirsin ki, bu proses bizlikdir, bizim nəzarətimiz altındadır. Daha çox, əslində bu Soçi görüşü Rusiyanın daxili auditoriyasına yönəlmiş, Rusiyada Prezident Putinin reytingini yüksək saxlamağa yönəlmiş bir PR aksiya idi. Bir tərəfdən, deməli, beynəlxalq təşkilatlara mesaj verirdilər ki, proses bizim nəzarətimizdədir, hətta Brüsseldəki görüşə razılıq verilməsi də dolayısıyla hiss elətdirdilər ki, bizim razılığımızla olub, biz istəsək olmaz. O bir tərəfdən isə sizin də vurguladığınız kimi, o protokolu da elə qurmuşdular ki, sanki Rusiya Prezidenti Azərbaycanın və Ermənistanın dövlət başçılarını qoyub qarşısına onlara nə isə izah edir, nə isə başa salır. O da daxili auditoriya yönəlmişdi ki, sadə Rusiyalı əmin olsun ki, Cənubi Qafqazı da Rusiya idarə edir. Vladimir Putinin nüfuzu o qədər böyükdür, deməli, ətrafda, regiondakı bütün münaqişələrin hamısını o idarə edir, dövlət başçılarını çağırır yanına, onlara nələrsə izah edir, tapşırıqlar verir, onların münaqişələrini aradan qaldırır və Rusiyanın maraqlarını təmin edir. Bax, Rusiyanın vermək istədiyi əsas mesaj bundan ibarət idi. Həm də paralel olaraq Rusiyanın bir qayğısı da var. O qayğı da ondan ibarətdir ki, mütəmadi olaraq Azərbaycan və Ermənistan dövlət başçılarından özlərinə təqdir alsınlar. Qarabağdakı sülməramlıların, Rusiyanın sülməramlı hesab elədiyi həmin o hərbi hissənin fəaliyyətinə görə üstəlik Rusiyaya təşəkkür eləsinlər. Və həm də münaqişəni diri saxlasınlar. Biz bu barədə zaman-zaman danışmışıq. Rusiyanın bir məqsədi də həmin o Azərbaycanla Ermənistan arasındakı münaqişənin həll olunmamış, diri saxlanılmasıdır. Və buna da nail oldular. Soçi görüşü də buna xidmət elədi. Bəyanatın özündə ciddi bir şey yoxdur. Vurguladığım kimi, əvvəlki razılaşmalar təsdiq olunur. Ancaq Azərbaycan hakimiyyətinin təbliğatçıları deyirlər ki, biz orada iki uğur qazanmışıq. Neymiş bu? Ermənistan razılaşıb ki, delimitasiya olsun sərhədlərdə. Nə zaman Ermənistan deyib ki, delimitasiya olmasın? Ümumiyyətlə, hansı dövlət deyə bilər ki, mən sərhədimin delimitasiya edilməsini, yəni xəritələr üzrə dəqiqləşdirilməsini istəmirəm. Bunu kimsə deyə bilər, deyibmi? Belə təcrübə varmı? Yəni, bunu hər görüşdə bu deyilir prinsip etibarilə. Ona görə bu sadəcə təbliğat tezisidir. Bu real bir söhbət deyil. O delimitasiya baş tutacaq mı? Nə zaman baş tutacaq? O başqa söhbətdir artıq. İkincisi, sevinirlər ki, Paşinyan razılıq verib ki, kommunikasiyalar açılsın. İndi razılıq verib Paşinyan buna. Bəs 10 noyabr bəyanatında demirdiniz ki, artıq bu bəyanatla bütün kommunikasiyalar, o cümlədən Naxçıvana gedəcək kommunikasiyaların hamısı açılacaq. Bunu elə 10 noyabrda artıq siz xalqa təqdim eləmişsiniz. Böyük bir başarı kimi, hansı ki biz ondan 3 dəfə artıq kommunikasiyaları artıq açmışıq erməni separatçıları üçün. Ona baxmayaraq hələ də Ermənistan üzərinə düşən o sadə məsələni həll eləmir və Azərbaycan hakimiyyətinin də təbliğatçıları bunu bir bayram edirlər ki, Paşinyan deyib ki, kommunikasiyaları açaram. Yəni bu da real nəticə deyil. Real nədir bəs? Prinsipcə ciddi bir belə deyək, zərərimizə bir şeylər olmasa da, amma terminoloji baxımından yenə də, belə deyək, xal hesabı ilə yenə də uduzan biz olduq, yenə də xal hesabı ilə udan Ermənistan oldu. Nəyə görə? O balaca bir səhifəlik bəyanatda Ermənistanın maraqları nəzərə alındı, bəyanatın preambulasına Dağlıq Qarabağ münaqişəsi sözü yazıldı.
Bakın bizim bu daxili auditoriyada İlham Əliyev yorulmadan deyir, bitti, yoxdur Dağlıq Qarabağ münaqişəsi. Saldılar ora, altında da sənədin İlham Əliyevin imzası. İmkan verməzsin. Niyə imkan verdi? Deməli, bizim prinsipial mövqedən geri getmə oldu bu. Və əksinə, yenə də daxili auditoriyada İlham Əliyev hər zaman deyirdi ki, Zəngəzur dəhlizi olmalıdır. Hələ bir müddət biraz da hərarəti qaldırmışdı, deyirdi ki, sülh yolu ilə, diplomatik yolla verməsələr zorla alarıq. Hanı bəs o Zəngəzur dəhlizi? Niyə bir dəfə onun adını çəkmədi? Heç olmasa Putinin iştirakı olan görüşdə bəyanata niyə görə Zəngəzur dəhlizi yazılmadı? Bəyanata yazılıb kommunikasiyaların açılmağı. Bəs bu nədir? Bu birbaşa Ermənistanın israr elədiyi formulovka. Ermənistanın baş naziri elə Soçi görüşündən bir neçə gün əvvəl bəyanat vermişdi ki, bu nə söhbətdir bu Zəngəzur dəhlizi? Biz ona imkan vermərik. Naxçıvana kommunikasiyadan söhbət gedirsə, dəmir yolları, şosse yolları, ona biz verəcəyik o şəraiti və bu kommunikasiyaların açılması olacaq. Heç bir dəhliz ola bilməz. Paşinyanın dediyi kimi nəzərdə tutuldu sənəddə. Yeri gəlmişəm, Azərbaycanın daxilində də həmin bu populist kampaniyaya uymuş, güya Zəngəzuru alırıq kampaniyasına qoşulmuş, həmin o sadəlöv insanlar da bilsinlər bunu ki, İlham Əliyev artıq bundan vaz keçdi. Həmin o üç tərəfli görüşdə bir dəfə heç olmasa dilində Zəngəzur dəhlizi sözünü işlətmədi. Və yaxud əksinə, əgər Ermənistan israr edirdisə ki, bu dəhliz olmaz, heç olmasa orada məsələ qaldırardı ki, yaxşı onda Laçına da eyni status verilməlidir. Laçındakı da dəhliz olmayacaq. Laçında da biz kommunikasiyalardan sizin sərbəst gediş gəlişinizə imkan yaradarıq, amma heç bir dəhliz olmayacaq. Bunu da demədi. Yəni taktik baxımından həmin bu Soçidəki imzalanmış bəyanat az da olsa, hal hesabı ilə olsa da Ermənistanın uğuru oldu. Çox təəssüf ki. Ən vacibi isə, açığı, dediyim kimi bu bəyanatda hansısa bir normativ öhdəliklər filan müəyyənləşmədi. Daha çox burada dövlət başçılarının verdiyi bəyanatlar önəmliydi. Çünki həmin o bəyanatı əslində oxuyanlar da çox azdır. Dünya ictimai fikri üçün, regiondakı ictimai fikri üçün dövlət başçılarının verdiyi bəyanatlar görüşlə bağlı önəmlidir. Bu bəyanatlardan nə çıxdı ortalığı? Çox təəssüf ki, bizim belə düşmən dövlətin başçısı, hələ də bizim üçün düşməndir, arada sülh sazişi yoxdur. Çox zaman-zaman həqarətlə yanaşdığımız Ermənistanın baş naziri bütün şikayətlərini dünya ictimaiyyətinin qarşısında və o cümlədən Vladimir Putinin qarşısında dilə gətirdi. Ermənistanın narazılığı nədəndir? Onların təbirincə hərbi əsirlər məsələsi həll olunmayıb, dedi. Ermənistan sonra nəyə etiraz edir? Onların təbirincə Qarabağın statusu məsələsi həll olunmayıb. Buna da öz fikrini bildirdi. Ermənistan daha nəyə nail olmaq istəyir bu münaqişə ilə bağlı? İstəyir ki, Qarabağın statusu ilə bağlı beynəlxalq qurumlar, Minsk qrupu işə düşsün və Azərbaycana təzyiq artsın. Bu barədə də fikrini bildirdi. Dedi ki, birbaşa elə Putinin iştirakı ilə dedi ki, biz Minsk qrupunun Qarabağın statusu ilə bağlı müzakirələr aparmağını da istəyirik. Yəni, Ermənistanı nə narahat edirdisə, nəyə narazılığı var idisə, onların hamısını dilə gətirdi. Azərbaycanın dövlət başçısı neynədi? Növbəti dəfə sülh məramlılara təşəkkür elədi. Onların öz vəzifəsinin öhdəsindən gəldiyini növbəti dəfə vurğuladı. Onlara heç bir şikayəti olmadığını vurğuladı. Beləliklə, deməli, həmin Rusiya sülh məramlılarının 53 min ermənini Qarabağa gətirib yerləşdirmələri və paralel olaraq nə Xankəndinə, nə Xocalıya, nə Şuşanın kəndlərinə, nə bütövlükdə Qarabağ ərazisində bir nəfər də azərbaycanlının köçürülməməsini təqdir eləmiş oldu. Bu məsələyə heç bir iradə olmadı. Həmin oradakı o dırnaqarası sülh məramlıların, məsələn, azərbaycanlı hərbçilərə qumbara atmış terroristi bizə verməməsinə belə etirazı yoxmuş, belə çıxdı ki, İlham Əliyevin. Orada erməni silahlı qüvvələrinin yenidən təşkilatlanmasına kömək etmələrinə heç bir etirazı yox imiş. Erməni terrorçularına Xocavənddə abidə qoyulmağına heç bir etirazı yox imiş. Qarabağda Azərbaycan yox, rus dilinin dövlət dili elan olunmasına heç bir etirazı yox imiş. Bunu da həmin o sülh məramlılar dırnaqarası təmin ediblər orada. Bunlar çıxdı ortalığa.
Üstəlik orada yeni yetmələrə, indi nə qədər orada adam yaşayırsa, amma həmin o Qarabağda yaşayan yeni yetmələrə hərbi təlim, gənc döyüşçü kursları keçmək, bu nə deməkdir? Bu birbaşa bizə qarşı olan düşmənçilik fəaliyyətidir. Buna da heç bir etirazı yox imiş Azərbaycanın dövlət başçısının. Və bundan da betər Azərbaycan tərəfinin səhvi bu oldu ki, İlham Əliyevin şəxsən. O dedi ki, kommunikasiyaların açılmasından başqa 10 noyabr üç tərəfli bəyanatı yerinə yetirilib. Bəs burada biz ölkənin daxilində hamımız danışırıq ki, ən böyük problem Azərbaycan üçün odur ki, 10 noyabr bəyanatının 4-cü bəndi yerinə yetirilməyib. Ən prinsipial məsələ budur. Nədir o 4-cü bənd? O, bir il bundan qabaq İlham Əliyev fəxrlə oxuyurdu bizə ki, baxın, erməni silahlı qüvvələrinin Qarabağı döyüş mövqelərini tərk etməsinə paralel olaraq Rusiya sülh məramları yerləşdiriləcək. Hanı o silahlı qüvvələr tərk eləyibmi Qarabağ ərazisini? Özləri etiraf edirlər ki, 10 minin üzərində erməni silahlı qüvvələri var Qarabağ ərazisində. Yenə də həmin Qarabağdakı o qondarma qurum özünü prezident elan eləyir. Yenə də Arayik Artunyan özünü prezident kimi təqdim eləyir. Həmin o qurumun dırnaqarası Xarici İşlər Nazirini qəbul eləyirlər. Həmin o dırnaqarası Xarici İşlər Naziri açıq bəyan eləyir ki, Şuşa da bizimdir, Hadrut da bizimdir, biz onu qaytaracağıq, lazım olsa müharibə eləyəcəyik buna görə. Həmin qurumu dirildiblər. Kim dirildib? Rusiya dirildib. Rusiya sülh məramları dirildib. 10 minin üzərində silahlı qalıb Azərbaycanın ərazisində. Hansı sənədə zidd olaraq, 10 noyabr üç tərəfli bəyanatına zidd olaraq, bunu əgər Azərbaycanın dövlət başçısı deməyəcəksə, bəs kim deyəcək? Onun vəzifəsi deyilmi, onun borcu deyilmi ki, dinə gətirsin ki, bəs bizim imzaladığımız 10 noyabr üç tərəfli bəyanatına görə erməni silahlı dəstələri Qarabağı tərk eləməlidir. Rusiya sülh məramları onların tərk etməsinə paralel olaraq yerləşdirilməlidir. Nəyə görə demir bunu? Ən əsas məsələ bu deyilmi? Bu məsələnin üzərindən necə keçmək olar? Ona görə də hesab edirəm ki, bizim Azərbaycanın maraqlarına zidd olan əsas məqam bu oldu ki, bir, sanki Azərbaycan tərəfi dövlət başçısının dili ilə artıq Qarabağda erməni silahlı qüvvələrinin qalması ilə razılaşır, hesablaşır, bunu qəbul eləyir kimi bir görüntü yarandı və bu məsələ artıq qaldırılmır. Sanki tədrici pasiv şəkildə legitimləşdi həmin o 10 minin üzərində silahlı qüvvələr. Rusiya sülh məramlarının Qarabağdakı bütün öz fəaliyyətləri təqdir olundu. Nə öz mandat zonalarından kənarda olan yüksəkliklərin tutulmasına görə, nə erməni yeniyetmələrinə, gənc döyüşçü kursları keçməklərinə görə, nə də başqa sadaladığım Azərbaycanın maraqlarına zidd olan fəaliyyətlərinə görə Azərbaycan tərəfindən onlara heç bir irad tutulmadı. Bu da o mesajı verdi Rusiyaya ki, Rusiyanın həmin o dırnaqarası sülh məramları daha da sərbəst ola bilər. Azərbaycan tərəfinin səbri böyüşdü, güzəşt limiti böyüşdü. Hələ də Ermənistanın könlünü almaq üçün Azərbaycanın əleyhinə müəyyən addımlar atıla bilər. Bax, bu məsələlər həddindən artıq ciddi məsələləridir. Və bir daha altını cızmaq istəyirəm ki, faktiki Azərbaycan ictimai fikrini aylarla məşğul etmiş Zəngəzur dəhlizindən də bir anda Azərbaycanın dövlət başçısı vaz keçdi. Heç onu müdafiə eləməyə çalışmadı. Heç onu dilinə gətirmədi. Əgər belə idisə, nəyə görə Azərbaycanın daxilində bu qədər böyük bir müzakirəyə səbəb olmuşdu? Ona görə də çox təəssüf ki, hər zaman olduğu kimi, bütün diplomatik görüşlərin hamısı bir qayda olaraq Azərbaycanın xal itirməsi ilə başa çatır. Azərbaycan ordusu, hərbçisi, əskəri, zabiti, canı, qanı bahasına uğur qazanır. Amma Azərbaycan hakimiyyəti o bacarığın sahibi deyil ki, onu diplomatik meydanda olduğu kimi təmin eləmiş olsun.